Asiya İnkişaf Bankı Azərbaycanda iqtisadi artımın dövlət xərcləri və xidmət sektorunda artımla əlaqədar 2024-cü ildə 1,2, 2025-ci ildə isə 1,6% olacağını proqnozlaşdırır. Bu barədə bankın Asiyanın İnkişaf Perspektivləri adlı hesabatında deyilir. Azərbaycanda pərakəndə ticarət və nəqliyyat sahələrinin hesabına xidmət sektorunda artımın 2024-cü ildə 2,3, 2025-ci ildə isə 3%-ə qədər yüksələcəyi proqnozlaşdırılır. Vurğulanıb ki, nəqliyyat sektorunda artım Sokarla Kazmunay Qaz şirkəti arasında Qazaxıstan neftinin Azərbaycan ərazisindən tranzitinin artırılması haqqında saziş əsasında təmin ediləcək.